Ağdamın Paşabəyli kəndində vətən müharibəsində döyüşçü dostları ilə böyük zəfər yolu keçən vətən müharibəsi şəhidi Səxavət Məmmədovun xatirəsini əbədiləşdirmək üçün Abidə Bulaq kompleksinin açılışı olub. Açılışa gələn qonaqlar şəhidin qısa həyat və şərəfli döyüş yolundan danışıblar. Prezidentin sərəncamı ilə Səxavət Vahaboğlu Məmmədov ölümündən sonra vətən uğrunda cəsur döyüşçü, Suqovşanın azad olunması uğrunda Qubadlının azad olunması uğrunda və Laçının azad olunması uğrunda medalları ilə təltif olunub. Qürür duyuram, oğlumla fəxr eləyirəm. Fəxr eləyirəm ki, mən vətənə belə oğul yetişdirmişəm. Səxavət döyüşçü kimi də, əsgər kimi də, belə yoldaş kimi də, qardaş kimi də çox ürəkli oğlumdur. Yəni, Səxavət döyüşçü kimi döyüşçüydü. Mərd, cəsur, dönməz, qorxmaz. Yəni, o ilə mən sentyabrın 27-sindən noyabrın 4-nə kimi Laçın rayonunda Xanlar kəndi istiqamətində olan döyüşümüzə kimi bir yerdə döyüşmüşdü. Yəni, arxayınım, o yanımda olanda hər şeydən arxayınım.